Məşə mühəndisiyəm. İstəciklər lövfəsi, lif lövfəsi, taxta və kağız texnologiyası istehsal prosesləri ilə əlaqədar heç bir problem yaşamıram. Yaxşı mühəndis olduğumu düşünürəm. Bəs marketinq prosesləri? Bu nöqtədə çatışmazlıqlarımın olduğunu bilirəm. Məhəmməd. Burası kiçik bir idarəetmə. İlkin hesablamalar üçün işçi çalışdırmıram, amma mühasibat bilməyincə məcbur qalıram. Nazlı Kino televiziya proqramı tələbəsi. Kino televiziya proqramı tələbəsiyəm. Bir kinonun çəkin prosesində maliyyətdən idarəetmə prinsiplərinə qədər çox şey bilmək lazım olduğunu düşünürəm. Murad. Məhəmməd bə Nazlı. Hər üçünün də probleminin həlli eyni yerdə gizlidir. Anadığım universitetin açıq öyrətim sistemi menecment bakalavri proqramı. Bir çoxlarımızın yaxından tanıdığı düşündüyü bir proqramdır, menecment proqramı. Amma bəzilərimizində az tanınıdığı bir proqramdır. Menecment proqramını sadəcə marketinqdə idarəetmə dərslərindən ibarət hesab edənlərin sayı heç də az deyil. Halbuki mühasibatdan iqtisad elminə, statistikadan vizual mədəniyyətə və ünsiyyətə qədər geniş bir miqyasda sahənin peşekarlarını yetişdirir. Bu sahədə karyera həyatlarını qurmaq istəyənlər üçün ünvan Əlbəttə ki, məsafəli təhsil sistemidir. Məsafəli təhsil menecment təhsilini bir gələcək planlamasına çevirir. 8 semestr, 4 il, 240 kreditlik dərsləri müvəffəqiyyətlə bitirdikdə artıq menecment bakalavr proqramı diplomunuzu əlinizə ala bilərsiniz. Biz peşəmizin mütəxəssisləri olaraq haralarda iş tapa bilərik? Menecment bakalavr diplomu ilə Bu vəzifə özəl sektorlarda müxtəlif idarəetmə sahələrində çalışa bilər: marketinq, satış, mühasibat, finans, nəzarət və insan resursları kimi müxtəlif sahələrdə karyera həyatımızı qura bilərik. Elm və təhsil sosial inkişafın düyünvərsidir. İstehsal yüksək səviyyəli mütəxəssislərlə. Təhsil isə məsafəli təhsil sistemi ilə mümkündür. Bəs sən menecment bakalavr proqramı ilə bizə katılmağa hazırsan? Sənin gələcəyin, sənin universitetin. Baş gördü. Əziz hörmətli Xəzər TV tamaşaçıları, təhsillə bağlı, biliklə bağlı ən reytinqli proqram dostlar Bilik Sədi və Anadolu Universiteti Azərbaycan proqramları və ümumiyyətlə Anadolu Universitetinin Azərbaycanlı tələbələr üçün bəli proqramları dostlar, bu günlərin nə qədər Azərbaycanlı bizim yeni yetmələr, bizim gənclərimiz Türkiyənin Anadolu möhtəşəm bəli universitetində təhsil alırlar ki, biz bu haqqda danışma bilmərik və bizə tez-tez məs bu haqqda sual verirlər ki, eski Şəhr Anadolu Universiteti necədir görəsən? Qəbul necədir? Davam edəyərək dostlar və bu qədər suallara rəğmən biz bu gün Anadolu Universitetinin Azərbaycan üzrə təmsilçisi və distant təhsil üzrə ekspert Aras Həfəmzadəni dəvət etməyə bilməzdik. Amma Aras bəy də tək gəlməyib. Burda əziz dostlar elə Anadolu Universitetinin Sosiologiya ixtisası üzrə təhsil alan tələbəsi Əsəd Əhməd studiyamızda qonaqdır. Hoş gördük hər birinizi. Aras bəy son vaxtlar xüsusilə Eskişehir Anadolu Universiteti ilə çox maraqlı belə deyək bir vəziyyət yaranıb ki, dövlətdir, dövlətindir. Bundan başqa mötəbərdir mavi diplom verən bir ali təhsil ocağıdır və mükəmməl bir tədris sisteminə malikdir və ən əsası həm uşaqların yerləşdirilməsində problemlər yaşanmır bu universitetə daxil olanda həm də eyni zamanda yəni illik təhsil haqqında kifayət qədər əlverişlidir orta statistik azərbaycanlı ailəsi üçün və bu gün əlbəttə ki Anadolu universitetinə dostlar əlavə belə də reklamə filan ehtiyacı yoxdur dillər əzbərdə Avropada, Birləşmiş Ştatlarda Anadolu universitetinin nə qədər məzunu bu günlərim ən səy iqtisadi pillələrdə çalışdılar və çörəyə qazandılar necə deyirlər. Amma Araz bəy, ən əsas sual. Davam edirmi qeyd et. Çünki vaxt getdikcə əlbəttə ki, hər birimizin əleyhinə işdir və kifayət qədər müraciət edənlər var. Giriş biraz çox uzun oldu amma zənnimcə nə qədər bu universitet haqqında danışsaq da azdır. Cəkiləmli Ayta xanım, sizi salamlayıram və bizi izləyən dəyərlı izləyicilərimizi və siz xitab etdiniz, mən də abiturientlərimizi xüsusən və dəyərlı əz valideynlərin salamlamaq istəyirəm və Eski Şəhər Anadolu Universitetindən ə, maraqlanan abiturientlərimizi ekranlarımıza bir az daha yaxın əyləşməyə mən də dəvət eləyirəm və sualınıza gəlincə ə, ə, qeyd edeyim ki, bəli, siz dediyiniz kimi Anadolu Universit Türkiyənin bir dövlət universitetidir və 1958-ci ildə təhsil olunub. Təbii ki, universitetin ilk olaraq əyani təhsillə belə deyək fəaliyyətə başlayıb. Amma 1982-ci ildə mən çox qısa özətdiyim ki, distant təhsil sistemini qurur Açıq Öyrətin Fakültəsi sayəsində və bu gün artıq 41 ildir ki, dünyanın 4 bir yanına öz təhsilini yaymaqdadır və burada Türkiyə ilə yanaşı Azərbaycan, Avropa ölkələri, Amerikanı siz vurğuladınız, Qətər, Sadiq Ərəbistanı, hətta şərqdə Qazaxstan, Özbəkistan kimi ölkələrdə bu gün bizim proqramlarımız mövcuddur. Və bizim ə artıq məzun sayımız 4 milyona yaxındır dünya üzrə. 4 milyon. Bəli, bəli. Oy. Və hal-hazırda dünya üzrə bizim təhsil alan tələbə sayımız 1 milyon 200 min tələbəmiz var aktiv şəkildə bu gün dünyanın 4 bir yanından təhsil alır. Həm də bura təbii ki Əsəd bəyi kimi və digər bizim Azərbaycanlı və türk və digər ölkə vətəndaşları da daxildir. Hansı ki, onlar Azərbaycanda yaşayırlar, təhsil alırlar. Və mən qeyd eləyirəm ki, qəbulumuz bəli hal-hazırda davam eləyir yay mövsümündə ə bizə də çox müraciət olunur, ünvanlanır bu sual hal-hazırda telefonlarımız, yəni, sosial media hesablarımıza ən çox müraciət olunan suallardan biridir. Və qəbul şərtləri soruşulur. Təbii ki, dövlət universitetlərində bu Aytaxan bəy bilirsiniz. Bəli, hər hansı bir imtahan o, o lazımdırmı? Bax bu sualda ən çox verilən suallardan biridir. Bəli. Suallar i̇mtahan bizdə də olur, əyani çünki də olub. Mən amma həmişə bir amanı deyirəm ki, çünki bəzən insanlar ikinci hissəni artıq dinləməyə bilərlər, səbirsizlənir səbirləri çatmayıb və bu mənada bizdə imtahansız qəbul da var sırf Azərbaycan vətəndaşları üçün. Aha. Çünki artıq bizim əyan üçün imtahanımız iyun ayında biz həmin imtahanı Türkiyənin Anadolu Universiteti Bakıda keçirdi. Amma ə, Azərbaycan vətəndaşları son 3 ildir ki, bu qaydanı universitet tətbiq eliyib. İmtahanında iştirak etmədən də ə, 11 illik attestat və ya kollec diplom və ya texnikum diplomu ilə də müraciət edib mm -hmm. təhsil ala bilərlər və bu arada təhsil alma formasını deyim ki, biz hazırda həm Türkiyədə Eskişehirdə gedib əyani oxumaq çündə qəbula yardımçı oluruq, həm də Azərbaycandan öz ölkəmizdən, yəni bu tək Bakı olmaya bilər, yəni bütün bölgələrimizdən, hətta Naxtəvanımız belə daxil, e, kim istəyirsə rahat şəkildə təhsil ala bilər. İldə sadəcə 4 dəfə, təxminən dekabr yanlar və aprel-may aylarında, iyun aylarında semestr imtahanları olur. Mm -hmm. e, Şənbə və bazar günləri həmen imtahanlarda iştirak etmək məcburiyyəti var. Digər tədris prosesi həm bir şey, yəni tələbə öz evindən də, yəni bizim binamıza gəlməyə ə, məcbur deyil. Amma sizin binanızda da mənim olduğu bir müddət əvvəl dostlar kifayət qədər tələbələr var ki, Təbii yəni ki. orada gəlib, orada e, çünki oranın şəraiti o qədər çox, çox əla tərəfi var, bəli. Yaşı 17-18 olanlar, çalışmayanlar, belə deyək, ailələri olmayan tələbələrimiz gəlib bizdə canlı video konfrans dərslərinə də iştirak edillər, interaktiv formada, amma ə, Əsəd bəy kimi bizim tələbələrimiz hansı ki, işləyirlər dövlət qulluğunda, özəl şirkətdə, sektorda xərj etməz. Onların təbii ki bu imkanları olmadığına görə onlar iş yerindən, evlərindən ayrılmadan rahat şəkildə təhsil ala bilirlər. Əsəd, xoş, xoş gördüm, gördük. O, Necə olsun? oldu ki siz məs Anadolu Universitetini seçdiniz? Və hansı kriteriyalara görə və eyni zamanda da distant təhsili bax seçdiniz? Əslində müasir zamanın ən optimal təhsil sistemidir. Düzdür, Azərbaycanda bir az belə distant təhsil biraz düşünürlər. Amma siz düşünmədin, özü də A, mən bildiyimə görə çox mötəbər bir qurumda da çalışırsınız və eyni zamanda da bu təhsillə ailə səvab edənirsiz. İlk öncə sizi və dəyərli tamaşaçılarımızı salamlayıram burdan. Mən bu universitet seçməyimdə mənə böyük bir köməklik qardaşım göstərdi. Özü Türkiyə universitetlərindən birində təhsil alır hal-hazırda, əyani formada və mənə məsləhət gördü ki, Anadolu ən yəni uyğun və perspektivli universitetdir. Hətta Türkiyədə təhsil alan tələbə qardaşına dedi ki, ən perspektivli Hı. Anadolu Universiteti. Hətta doktoranturada söhbət elədik Doktor. az öncə təhsil alır doktorantura. Bəl, mən və mən onun mənə tövsiyəsinə uyğun olaraq universitet haqqında araşdırmaya başladım və həqiqətən də gördüm ki, doğrudan da, yəni çox möhtəşəm, qoca mənbəli bir universitet və mən burada təhsil alacam niyyətdə yox, öz də dünyanın bir çox ölkələrində, yəni 30-dan çox ölkəsində tanınan və təhsil distant formatda fəaliyyət göstərən universitetdir və ilk öncə ə, yaxınlaşdım Azərbaycan Anadolu Universitetinin Azərbaycan proqramlarına, qeydiyyat şöbəsinə, orada mənə tam dolğun şəkildə, hər şey ətraflı şəkildə açıqlandı və mən ə, bura aid olduğumu, əmin olduqdan sonra sənədlərimin hamısını verdim. Ən əsası isə bizdə işlə iləqədar. Mən dövlət qurumunda çalışıram. Bəli. Ə, dövlət qurumunun asan xidmətin, vətəndaşdan qəbul işinin təkili sektorunun rəhbərləşməkdə. Ona görə sosial gəlir seçmisiniz. Həm ona görə, həm də bu cəmiyyəti araşdırmaq, insanları araşdırmaq mənim böyük bir, belə deyək də, fəaliyyət istiqamətinə uyğun gəldiyi üçün. İxtisası özünüz seçdiniz özün, yoxsa özün. özünüz seçməsisiz? Amma Araz bə biz bilirik ki, bu gün əsas məsələlərdən biri də ixtisas seçimidir. Nə. Və ixtisası düzgün seçmək bu həyatın belə də deyə bir ə, uğurudur və ə, insan bəzən ə, diplomu olur, amma işsiz olur, çünki diplomuna uyğun iş tapa bilmir. Amma ixtisas seçimi artıq uğurun bir başlanğıcıdır. Necə seçirsiniz? Necə müəyyənləşdirirsiniz ki, bax bu tələbə bu ixtisas daha yaxşı olacaq. Bu abituriyentə başqa ixtisas yəni və çətinliklər burda hansı məsələləridir və hansı önəmli belə də məqamlara diqqət yetirməlisiniz. yetirmək lazımdır. E, mən bunu vurğulayım ki, yəni bizim artıq bu gün 21-ci əsirdə, müasir dövrdə və bu müasirliklərin təbii ki, bizə bir mənfi tərəfləri olsa da, müsbət tərəfləri də var ki, artıq əvvəlki illərdən fərqli olaraq artıq övladlar valideynləri ilə biraz daha səmimi söhbət eləyə bilirlər, fikirlərini bildirə bilirlər Hı. müstəqil şəkildə. Əvvəllər müəyyən belə deyək, elə arasında biz pərdə deyirik, pərdə olur valideynlə övlad arasında və iqtisad seçimində də bəzən çətin çəkir bildirməyə öz valideyninə çünki valideynin bir arzusu olur. Övladı doğulanda deyir mən övladım böyüyəndə həkim olacaq, polis olacaq və ya hansısa bir başqa peşənin sahibi olacaq. Amma son illər artıq bizə də müraciət edən abiturientlər valideynləri ilə bərabər yaxınlaşırlar və onlar nə gözəl ki rahat şəkildə öz valideynlərinə öz istəklərini bildirə bilirlər bizim əməkdaşlarımızın yanında fərqli ixtisaslar çünki ola bilər istəyirlər. Amma təbii ki burada həm valideynin, həm abituriyentin istəyindən daha da vacib onun bil səviyyəsidir. Yəni hansı ə, istiqamətdə, hansı ə, fənləri daha yaxşı abituriyent bilirsə, biz ə, tövsiyə edirik təbii ki, biz məcbur etmirik. Amma ola bilər maliyyə ixtisasını və ya iqtisadiyyat ixtisasını istəyən bir abituriyentin biliy səviyyəsi, riyazi biliy səviyyəsi buna imkan vermir. Aha. Təbii ki, biz və yəqin ki, bu sahə ilə məşğul olan bütün ə, belə deyək, bizim əməkdaşlar və digər şəxslər də bu fikirdən yayındırmağa çalışacaqlar ə, və ə, bu mənada bizim konsultasiyamız olur bir təxminən yarım saat, bəzən 1 saata qədər bu davam eləyir. Hətta biz bilik səviyyəsində abituriyentin sürətli formada yoxlaya bilərik test üsulu ilə həm türk dili bilik səviyyəsini, həm riyazi biliyin və türk dili burada çox önəmlidir, bunu mən xüsusən vurğulayıram. Bu Buyurun. Türk Akademiyasının da bəli bilməyənlərə hər hansı bir kömək olurmu? Təbii ki, kömək olur. Bizim həm hazırda türk dili hazırlıq kurslarımız var, binamızda bu hər il olur mütəmmidə olaraq intensiv şəkildə bu arada Hı -hı. aparılır çünki qəbul azqalı və bundan əlavə bizim biz ingilis dilində bunu conversation, yəni danışıq klubları deyirik. Bütün hazırlıq qrupunda iştirak edən tələbələrimizi həftənin müəyyən günləri sırf danışıq üçün dəvət eləyirik və bizim hətta sinema günlərimiz olur. Türk dilində bir filmlər falan izləyirlər bizim abiturientlərimiz, yəni dinləmələrini falan da təkmilləşdirmək üçün. Yəni çox peşəkar şəkildə və müəllimlərimiz də bizim hətta Türkiyə vətəndaşları, Türkiyə universitetlərindən dil ədəbiyyat ixtisas üzrə məzun olmuş müəllimlərdir. Bu mənada çox yüksə səviyyədə bir hazırlıq kurslarımız keçirilir. Hətta biz Instagram səhifəmizdə bəzən bunları paylaşırıq, saytımızda da görüntülər var. Və bir mənalı şəkildə qeyd etmək istəyirəm ki, bu sahədə artıq uzun illərdir təcrübəsi olan bir şəxs kimi e, nə qədər qardaş olsaq da, nə qədər dilimiz bir olsa da, eyni millət olsaq da, e, belə deyək, akademik dil səviyyəsi, e, universal səviyyəsində təhsil almaq üçün dil səviyyəsini bütün Azərbaycan vətəndaşları, əksər Azərbaycan vətəndaşları bu kurslara qatılmalıdırlar. Çünki ata biz azərbaycanlı olsak da bu gün öz ana dilimizi də mən deyərdim ki, hər kəs mükəmməl şəkildə bilmir. Terminologiyalar fərqlidir mən. və bu mənada kurslara qatılmaq mütləqdir mən deyərdim və yeni-yeni qruplarımız yaradılır. Yəni bundan narahat olmasınlar. Aha. Yəni Araz bəy Əziz hörmətli tamaşaçılar, elə valideynlər var ki, 8-ci, 9-cu sinfdən artıq planlaşdırırlar ki, uşağı mənim Türkiyəyə, o cümlədən Anadolu Universiteti bu gün ən populyar artı səyahətdə birinci yerdədir. Gələn dövlət Bəli. universitetləri arasında Əziz tamaşaçılar, yəni uşaqlar artıq siz birbaşa Anadolu Azərbaycan proqramlarına yönəldə bilərsiz və qeydiyyat davam edirmi? Və bəli, elə qeydiyyat. uşaqlar var ki, Arazbəy artıq 2-ci blok imtahanı və sər gözləmirlər və artıq türk dillə yerlənənlər ki, Türkiyədə keçsinlər. Fərqi yoxdur, yəni ona Anadolu Universitetində təhsil alacaqlar yoxsa başqa universitetdə, yoxsa e, belədir. Türk dili biliy səviyyəsi bütün universitetlərə keçərlidir. Aa, yəni bəli. Hətta əyani təhsil alan bir tələbə gedib hansı ki, Anadolu'da və digər universitetə oxuyacaqsa, bilirsiniz, orada imtahan götürülür. Əgər türk dilindən sertifikatı yoxdursa, Hı -hı. o imtahandan keçməsə tələbə 6 ay, 1 il müddətində hazırlıq proqramına yönləndirilir. Amma türk dili biliy səviyyəsi yaxşı olan, yüksək səviyyədə olan abituriyentlər həmen Vaxt bəli, vaxtı itirmirlər. Artıq 1-ci kursdan tədrisə başlaya bilirlər. Əziz valideynlər, mən bilirəm ki, bəli, kifayət qədər indi ekran qarşısında valideynlər var, abituriyentlər var, tələbə adına qazanmaq istəyənlər var ki, Anadolu Universiteti və Azərbaycan təmsilçiliyinə siz müraciət elin, vaxt itirmədən. Çox sağ olun. Biz də müraciət edə bilərik. Hər birimiz əlbəttə ki, istəsəyik Türk akademiy dilini. Ə, ə, Əsəd bəy, ə, mən eyni zamanda siz dedis çalışırsınız düzdür həm işləyirsiniz həm də təhsil, təhsil alırsınız alalım, çətin deyilmi şey, və üstünlüyü nədir distant təhsilin e, mənə bu universitetin belə deyək e, seçməyimdə əsas məqsədlərindən biri də işlə ilə əlaqədar təhsil almağımda problemim olması idi buna uyğun olaraq da mən distanti Anadolu'da daha yəni komfortlu gördüm hətta onu mən artıq iki, ikinci kursa keçmişəm e, burdan bütün tələbə yoldaşlarımı e, uğurlar arzulayıram növbəti Hı. illərdə ə eyni zamanda onu bildirmək istəyirəm ki, burada işdən e, kənar mən evdə gedib artıq təhsilmə məşğul ola bilərəm. Bizdə canlı dərslər var. Canlı dəslərə qoşula bilməyən tələbələr iş e, saatı bitdikdən sonra, gün ərzində, axşam və hətta biz e, belə deyək, nahar fasilələrimizdə, gün ərzində işdə fasilələrimizdə biz öz kampusumuza proqram var ki, ora daxil oluruq. Mm -hmm. e, mobil istərsə olsun, istərsə kompüter vasitəsilə dərslərimizə qoşulub dərsimizi, yəni təhsilimizi ala bilərik. Bu cür nə konfort, yəni mənə uyğun olduğu üçün Mən artıq düşünürəm ki, işlə ilə əlaqədə problemi olan, evli və yaxud da nə bilim, uşaq övlad bə falan bə bə problemi olanlar bu cür bir komfortdan yararlana bilərlər. Mütləq. Özdə mən bu dəstə olmuşam, dostlar, Anadolu Universitetini Azərbaycan təmsilçiliyində və qeyd etdim ki, yəni əməli başda dəstdir. Sadəcə müəllim bu Ordadır. Ekranın o tərəfində bütün suallara interaktiv, yəni çox gözəl bir şəraitdə yaradılıb. Yəni bunu mən qeyd etməyə bilmərəm. Və Araz bəy, qeydiyyat əyani və distant təhsil üçün davam edirmi? Son müddət ə, nə vaxta qədərdir? Və əsas hansı sənədlər nə tələb olunur bunun Bəli, üçün? Bəli, qeydiyyatımız davam eləyir və əyani təhsil üçün təbii ki, dünyanın bütün universitetlərində bilirik bu ə, divarlı universitet biz deyirik, amma distant divarsız universitetdir və divarlı universitetlərdə müəyyən bir kontingent var təbii ki, kapasitasi var. Və Ona görə artıq bir çox ixtisaslar artıq yerlər dolub, boş qalan yerlərə müraciətləri qəbul edirik, amma zaman daralır həqiqətən də. Hər an, hər saat, hər dəqiqə belə də yerlər dolur. Ona görə əyani təhsil üçün xüsusən tələsinlər, bizim mərkəzimizə yaxınlaşa bilərlər ə, və sənədlərin siyahısı ilə tanış olub, məncə artıq hazır şəkildə gəlsələr daha olbun olar. Görsünüz, da, Bəli, amma distans təhsil üçün bir qədər daha zamanımız var. O da artıq az qalıb, yəni yay mövsümünün sonunda o da yekunlaşacaq. Və yerlər də olur məndə bildiyimə görə. Təbii ki, distantda da yəni müraciət sayı çoxdur çünki müəyyən prosedurlar var. Attestatın Türkiyə təhsil müqaviləində denklik prosesi var. Yəni bu sənədləşmə prosesi bir qədər vaxt aldığına görə artıq bu aralar yaxınlaşmaqların tövsiyə eləyirik və bir də kampustan Əsəd bəy danışdı, siz danışdınız. Yəni 16 fərqli dərs metodu var. Mən qeyd etdim ki, bu həftənin səv etmirəmizə bazar günü bizim Bilik Səhibinin nəzlində tərcihim Anadolu proqramı yenə də planlanacaq. Əm. Sadın doğru deməyə bilərəm. Ona görə tam demək istəmirəm. Amma maraqlananlar biz onu Eski Şəhərdə Anadolu Universitetində proqramları hazırlamışıq. Xəzər televiziyasından bərabər. Orda bütün dərs metodikası, imtahan prosesi necə hazırlanır, hətta kitablar necə çap olunur, diplomlar necə Türkiyədə hazırlanır və Türkiyə dövləti tərəfindən Azərbaycana göndərilir. Bütün bu məsələləri biz ətraflı şəkildə universitetin müəllim, akademisyenləri, rektoru, prorektorları və digər müəllim heyəti ilə bərabər gözəl proqramlar hazırlamışıq qoymuşuq. Bu proqramlar Dəli. hər bazar yayımlanır. E, Aras Bayram Vəfaya həmkarlığı qətp edirəm ki, Vəfa qismət oldu Anadoluya getməyə, amma ki mən amma e, Anadolu Universiteti, yəni doğrudan da əziz tamaşaçılar, e, ötən əsirdən artıq bu ya, artıq az qalıb yüzilliyini qeyd etməyə və Araz bəy, Əsəd bəy, Anadolu Universitetinin tələbəsi olmaq necədir? Böyük bir qürur verici istir. Mən bunu həqiqətən də yaşadığım üçün çox məmnunluq duyuram və burdan ə, belə səslənmək istəyirəm ki, əgər ə, belə deyək, bəli, burdan səslənmək istəyirəm ki, iş imkanları qısıtlı olanlar, ə, digər hallarda, yəni rastlaşanlar, hansı bir təhsillə bağlı problem olanlar, distant təhsiliyə üstünlük verə bilənlər. Bunun üçün ən uyğun ünvanlardan biri də məs Anadolu Universitetidir. Yəni ki, kiçik addımlar böyük uğurlar aparır, böyük uğurlar bəli. isə sizi yekunda istədiyiniz nəticəyə gətirib çıxarır. Təşəkkür edirəm hər Olur. birinizə əziz hörmətli izləyicilər və qeyd etmək istəyirəm ki, Anadolu Universitetinin Azərbaycan üzrə təmsilçisi və distant təhsil üzrə ekspert və təsir məsələləri üzrə ekspert Ərəs Ətəmzadə və eyni zamanda da Anadolu Universitetinin sosiologiya ixtisası üzrə təhsil alan tələbəsi Əsəd Əhmədov eyni zamanda paralel olaraq dövlət qulluğundadır. Bu gün Əsəd bəy və Anadolu Universitetindən də distant təhsilini əldə edir odur ki, qapıları həmişə sizin üçün açıqdır. Əziz tamaşaçılar, kiçik fasilədən sonra yenidən birlikdəyik bura Xəzər TV bilik saatı.